Əvvəllər suyumuz olmurdu. Çox çətinlik çəkirdik. Heyvanımız sundan yanırdı. Qavqacağımızı yumağa imkanımız olmurdu. Paltarımızı bilmirdik, harada yuyaq, harada suya çəkək. Çox çətinlik çəkirdik. Biz hal-hazırda Naftalan şəhər inzibati ərazi dairəsindəyik. Bu ərazilər arid zonaya daxildir. Arid zonada isə bildiyimiz kimi kəhriz sistemlərindən ənənəvi olaraq istifadə edilmişdir. Kəhriz sistemləri ümumiyyətlə səthə yaxın yeraltı suların öz axarı ilə yer səthinə çıxaran bir sistemdir. KOICA Beynəlxalq Əməkdaşlıq Agentliyinin maliyyə dəstəyi ilə Beynəlxalq Miqras Təşkilatının Azərbaycan nümayəndəliyi kəhriz bərpası layihəsi həyata keçirir. Hal-hazırda ərazisində olduğumuz üç bulaq, bala və çəkil kəhrizini 1930 ailə istifadəçisi var. ...2005-ci ildə bu kəhriz bərpa oldu, bizim də biraz da güzaranımız yaxşılaşdı. Mən bu kəhrizi işləyən devlətə, bu kəhrizi öhdəsinə götürən təşkilata minnətdaram.